İkinci Fəxri Xiyabanda Azərbaycanın ilk şəhid generalı Polat Həşimov və polkovnik İlqar Mirzəyevin anım mərasimi keçirilib. Mərasimdə milli qəhrəmanların ailə üzvləri, döyüş yoldaşları və yaxınları iştirak ediblər. General-mayor Polat Həşimov və polkovnik İlqar Mirzəyev iyulun 14-də səhər saatlarında Tovuz rayonu istiqamətində tabeliyində olan əskərlərlə bir yerdə döyüş zamanı ön xəttdə şəhid olub. Polat Həşimov belə bir komandir olub ki, əsgəri xidmətə gedəndə hər bir insan adətən görmüşük ki, komandirdən qorxar, çəkinər, haradasa bir balaca komandir kimi çəkinər ki, yəni bu mənim komandirimdir. Polat Həşimov elə bir insan olmayıb. Polat Həşimov istəyir əsgəri ilə, istəyir ondan kiçik, istəyir böyük rütbəli zabit yoldaşlarla özünü elə bir aparıb ki, bugün ona görə məhz Azərbaycan xalqı Polat Həşimovu bir sülh sevər. Yəni, əsgərlərin, zabitlərin qəlbində bir xoş, məramlı bir zabit kimi yaşayır. Mənim üçün çox qürurlu və fəxirli bir histir. Nəyə görə? Mən görürəm ki, Azərbaycan xalqı, Azərbaycan milləti öz şəhidlərini unutmur, həmişə yadında saxlayır, həmişə onların qəlbindədir. Mən bir şəhid övladı olaraq qürur duyuram.